Ermənistan başnazirinin səlahiyyətlərini icra edən Nikol Paşinyan və onun rəhbərlik etdiyi nümayəndə heyəti Kazandan İrəvana qayıda bilmir. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. Faktı ölkə hökumətinin mətbuat xidməti də təsdiq edib. Məlumata əsasən Ermənistan heyətinin təyyarəsində texniki nasazlıq yaranıb. Hazırda problemin həll olunması istiqamətində işlər aparılır. Əgər qısa müddətdə nasazlığı aradan qaldırmaq mümkün olmazsa, Paşinyan və hökumət üzvləri digər təyyarə ilə geri qayıdacaqlar. Qeyd edək ki, Ermənistan nümayəndə heyəti Avrasiya İqtisadi Əməkdaşlıq Təşkilatının iclasında iştirak etmək məqsədi ilə Kazana səfər edib.